Hazırda 2 gündür demək olar yağışlar, yağma nəticəsində yollar bağlı vəziyyətdədir. Lahıc Dəmirçi yolu tam bağlıdır. Ona görə də yaxın qonşu kəndlərə də getmək çətinliyi yaradır. Hazırda texnika çıxıb yola işləyir. Biz də gözləyirik. Yəqin ki, yaxın saatlarda yol açılacaq. Camaat öz ev eşiyinə rahat gedib çıxacaq. Bir neçə gündür bölgələrə yağan güclü leysan xarakterli yağışlardan sonra bəzi fəsadlar ortaya çıxıb. Belə ki, məhz elə bu səbəbdən Hıç İsmaillı yolunda uçqun baş verib, dağlardan gələn lil qatı, həmçinin qaya parçaları, iri daşlar avtomobil yolunun hərəkət hissəsinə tökülüb. Nəticədə avtomobil yol hər iki istiqamətə bağlanılıb, əraziyə ağır texnika canlı qüvvə cəlb edilərək yoldan daşların və lil qatların təmizlənməsi işini görür. Paralel olaraq hazırda Lahıc Dəmirçi avtomobil yoluna çıxan çay daşları, həmçinin lil qatı yolu bağlayıb və hazırda hərəkət tam olaraq məhdudlaşıb. Eyni zamanda İsmaillının Qoydan kəndi ərazisində torpaq sürüşməsi baş verib və nəticədə hazırda kənd ərazisində vətəndaşlar kömək gözləyirlər, çətin vəziyyətdə qalıblar. Sadəcə kəndə gedən avtomobil yolu Girdiman çayının içərisindən keçdiyindən həmən kəndə texnikanın və canlı qüvvənin getməsində bir qədər çətinlik yaranıb. Eyni zamanda Axsu çayda da bir sıra problemlər yaranıb. Belə ki, dağlardan gələn sel suları çayda suyun səviyyəsini artırıb və nəticədə Axsunun Aratçuruqlu kənd ərazisində eyni adlı çay, yəni Axsu çay məcrasından çıxıb və nəticədə rayonun Maşadqanlı kəndi ilə rayon mərkəzinin əlaqəsi kəsilib, əkin sahələri sel suları altında qalıb və hazırda bölgədə yağmursuz hava davam etsə də, amma çaylarda gursulluq müşahidə edilir.